Gördüyünüz bu ərazi Sabunçu rayon ərazisidir. Deməli 166 nömrəli avtobus. Hər gün vəziyyətimiz yəni belədir. Dəfələrlə şikayət eləyirik. Əsasən də bərbad vəziyyət, iş vaxtları, çaşpik vaxtları, səhər, bir də 7-8 arası zülüm olur. İnsanlar əziyyət çəkir. Neçə dəfələrlə qoca yıxılıb, gənc yıxılıb. Şikayət eləmişik ki, nəsə bir tədbir görsünlər, ancaq heç kim baxmır, heç kim şey eləmir. Yəni, nömrələr də qoyub, şikayət nömrələri də qoyublar avtobusun içərisində ki, bu nömrəyə zəng edin, şikayət eləyin, amma heç bir şey eləmirlər. Yəni, şikayət eləyirik, deyirlər, yəni, yaxşı tədbir görərik, amma heç bir effekt yoxdur. Hər gündə daha da günü gündən bir, yəni, vəziyyət ağırlaşır. Qışda ümumiyyətlə şalvarımız, kutqamız, üstümüz, başımız yağış olur. Yəni, dəhşətdir də, yəni, belə